Ermənistan hökuməti idarə etmə sistemini optimallaşdırmaq üçün nazirlik sayını 17-dən 12-yə endirməyi planlaşdırır. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, Mədəniyyət və Diaspora Nazirliklərinin ləğv olunaraq başqa nazirliklərə birləşdirilməsi planlaşdırılır. Həmin qurumların işçiləri buna etiraz edərək Nikol Paşinyan hökumətinə qarşı etiraz aksiyası keçiriblər. Etirazçılar işlədikləri qurumların ləğv olunmasını səhv qərar sayırlar. BMT Baş Məclisi miqrasiya məsələləri üzrə qlobal əməkdaşlığı gücləndirməyi nəzərdə tutan paktı təsdiqləyib. Birləşmiş Ştatlar və daha 4 ölkə hüquqi qüvvəsi olmayan bu sənədə qarşı çıxır. Dekabrın 19-da miqrasiya üzrə qlobal sazişin lehinə 152 ölkə səs verib. 12 ölkə səs vermədən imtina edib, 124 ölkə isə prosesdə iştirak etməyib. Macaristan, Çexiya, İsrail, Polşa və Birləşmiş Ştatlar pakta qarşıdırlar. Qətnamə ilkin olaraq dekabrın əvvəlində Mərakeşdə qəbul edilmişdi. Sənəddə miqrantların qorunması, inteqrasiyası, onların öz vətəninə necə göndərmək kimi məsələlər yer alıb. Dekabrın 20-sində Bakının Xəzər rayon məhkəməsi həbsdə olan dindar Telman Şirəliyevin həbs müddətinin artırılması barədə qərar qəbul edib. Şirəliyev 2012-ci il oktyabrın 5-də Təhsil Nazirliyinin binası qarşısında keçirilən etiraz aksiyasında iştirak etdikdən sonra 6 il müddətinə azadlıqdan məhrum olunub. Amerika lideri Donald Trump, Amerika Birləşmiş Ştatlarının müdafiə naziri James Mattis'in 2019-cu ilin fevral ayının sonunda istifa vermək niyyətində olduğunu bildirib. O, bu barədə öz Twitter səhifəsində yazıb. General Mattis mənim administrasiyamda müdafiə naziri postundan 2 illik xidmətdən sonra fevralın sonunda fərqlənməklə təqaüdə çıxacaq deyə o bildirib. Trump əlavə edib ki, Pentagonun yeni rəhbəri vəzifəsində namizədin adı tezliklə açıqlanacaq. Amerika Birləşmiş Ştatları prezidenti bildirib ki, Mattis ona fəaliyyətində çox köməkli edib, xüsusilə də müttəfiqləri və digər ölkələri üzərinə düşən öz hərbi öhdəlik paylarını ödəməyə məcbur etməkdə. Daha əvvəl Pentagon rəhbəri istifaya gedəcəyi barədə xəbəri təsdiq edib.